2020-ci il rekord sayda 1500 nəfər Qarabağ müharibəsi əhli və şəhid ailəsi mənzillə təmin edilib. Ümumilikdə isə bu kateqoriyadan olan 9100 nəfərə mənzil və fərdi evlər verilib. Prezident İlham Əliyevin 25 yanvar tarixli sərəncamı ilə bu proses 2025-ci ilə dək davam etdiriləcək. Prezidentin bu sərəncamı eyni zamanda Çernobıl Atom Elektrik Stansiyasında qəzanın ləğvi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxsləri 2020-ci ildə aparılan hərbi əməliyyatlar zamanı Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslər və şəhid ailələrini əhatə edəcək. 2014-cü ilin yanvar ayının 1-dən 2020-ci ilin yanvar ayının 1-nə növbədə olanlar artıq növbəyə götürülüblər. Bunlar siyahlarına yerli icra hakimiyyəti orqanlarında hazırda onlar bizə təqdim edirlər. Yeni növbəyə götürülənlərlə bağlı məlumat üçün bildirim ki, vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin bütün şəhid ailələrinə həm nazirliyin əməkdaşları səfərlər eləyiblər və artıq onların hamısı barədə demək olar ki, məlumatımız var mənzil şəraiti ilə bağlı və onların mənzil növbəsinə götürülməsi üçün yerli icra hakimiyyəti orqanlarından artıq əlaqə qurulub. Yəni qısa müddətdə vətəndaşlara yəni heç bir narazılıq yaratmadan onların növbəyə götürülməsi prosesi, yəni hansıların ki, mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyacı var, həyata keçiriləcək. Qeyd olunan sərəncamla bağlı artıq nazirlikdə müvafiq komissiya yaradılıb. Bu işçi qrupu səviyyəsində həm onların növbəyə götürülməsi prosesinin tezləşdirilməsi üçün işlər görüləcək, həmçinin qısa müddətdə onların mənzillərlə təminatının həyata keçirilməsi, bildiyiniz kimi cənab prezidentin müvafiq tapşırığına uyğun olaraq keçmiş məcburi köç günlər üçün nəzərdə tutulmuş mənzillər artıq Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinə təqdim olunur. Artıq onlar inventarlaşma prosesi həyata keçirilir. Qeyd olunan təmirlər tam təmirlidir. Qısa müddətdə artıq biz onları vətəndaşların istifadəsinə verəcəyik. Yəni düşünürəm ki, bir ay ərzində artıq bu proses başlayacaq. Mənzillərlə təminatı və il ərzində davam eləyəcək. Yəni bu kifayət qədər mənzillər var ki, Bakı, Sumqayıt, Abşeronda, hansılar ki artıq biz fikirləşirik fevral ayından onların təminatı həyata keçiriləcək. Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudovun sözlərinə görə təqdim ediləcək mənzillər tam təmirlidir və bu proses bəzi rayon və şəhərlərdə artıq fevral ayından etibarən həyata keçirilməyə başlayacaq. Vətəndaşların mənzillə təminatına gəlincə, bu təminat vətəndaşların yaşadığı yerlər üzrə həyata keçirilir. Hansı rayon üzrə növbədə dayanıbsa, əgər vətəndaş hansı rayonda dayanırsa, ona fərdi ev təmin olunur. Həmin sərəncamda da qeyd olunub ki, yerli icra hakimiyyəti orqanları həmin vətəndaşları torpaq sahəsi ayıracaqlar və onlar fərdi evlərlə tikiləcək. Yəni ucqar rayonda yaşayan həmin rayonda da fərdi torpaq sahəsi ilə təmin olunacaq ki, həmin nazirlik tərəfindən də fərdi evlərlə təmin olunsun. Qeyd olunan sərəncamda tapşırıq verilib artıq. Növbəti illər üçün tədbirlər planı hazırlanır, hər ilinə qədər hansı bölgələr üzrə təmin olunacaq. Lakin proses tez başlasın deyə, cənab prezidentin tapşırığına uyğun olaraq qeyd edir ki, hazır mənzillər artıq nazirliyə təqdim olunur, birinci mənzillərdən başlanılacaq, amma qısa müddətdə də fərdi ev növbəsinə təmin olunacaq şəxslərin araşdırma aparılacaq, onların torpaq sahəsi təmin olunması həyata keçiriləcək və fərdi evlərin tikintisinə də başlanılacaq. Vüqar Behbudov sonda qeyd etdi ki, fərdi evlər üçün torpaq sahələri ayrılan zaman yerli icra orqanları tərəfindən bütün kommunal şəraitin mövcudluğu nəzərə alınır. Bu da mənzillə təmin edilən vətəndaşların heç bir narahatlığına səbəb yaratmayacaq.